Bir zamanlar insanlar istədikləri kitabı oxumaq üçün kitabxanalara gedir, günün çox hissəsini kitab oxumaqla keçirirdi. İndi artıq nə o ənənə qalib, nə də kitabxanalar. Son illər ölkəmizdə yüzlərlə kitabxana bağlanıb və ya birləşdirilib, xüsusilə bölgələrdə vəziyyət daha acınacaqlıdır. Rayonlardakı kitabxanalar ya bərbad vəziyyətdədir, ya da müxtəlif məqsədlər üçün icarəyə verilib. Düşünə bilirsiz, maariflənmək üçün ayrılan məkan indi oyun zalına dərsi yerinə çevrilib. Yəni bizə oxumaq yox, oyun oynamaq, paltar tikdirmək daha çox lazımdı imiş. Bəs kitabxanalar niyə bu vəziyyətdədir? Onların keçmiş gündərlərinə dönməsi üçün hansısa işlər görülürmü? Əməkdaşımız Xuraman Əzizov araşdırıb. <laughs> Təhsil sisteminin ayrılmaz atributu insanların bələdçisi olan kitablarımızın əhəmiyyətindən çox danışmaq olar. Elm və texnika inkişaf etdikcə, kitablara da maraq istək getdikcə dəyişir. Biri vaxtlar kitabxanalarda oxucu əlindən tərpəmə mümkün deyildisə, indi əks mənzərənin şahidi oluruq. Hətta vaxt ilə bölgələrdə fəaliyyət göstərən kitabxanalar da yetərincə oxucuya malik olub. Bəs indi vəziyyət necədir? Üz tutduq Tovuz rayonunun Düzqırdlı kəndinə. Sakinlərdən axırıncı dəfə nə vaxt kitabxanaya getdiyini soruşduq. O, bu kənddəki kitabxanadan axırıncı va nə vaxt istifadır nəmsə. Axırıncı dəfə bir xeyləq müddət olar. Əslində elə bir dövr idi ki, internet çıxıb, hamı internetlə hər şeylə maraqlanıb, çox gözəl müasir dövrdür. Çox gözəl dövrdə yaşayırıq. Yəni nə bilim, vallahi indi marağı olan hər halda kitabla da maraqlanar. Olmuyanda Allah şükür telefon çıxıb. Məktəbdə kitab oxuyurlarmı ki, bir gələ evdə də oxuyarlar. Bir vaxtlar Tovuzun oxucu bolluğu ilə seçilən Düzqırıqlı kəndinin kitabxanasında indi ins cins yoxdur. Burada yalnız kitabxana direktorunu görə bildik ki, 34 ildir həyatını kitaba, kitabxanaya həsr edən Qurban Nağıyev deyir ki, indi kitaba münasibət dəyişib, insanlar bunu sosial durumla əlaqələndirsələr də, bütün deyilənlər bəhanədir. Kitab oxuyan adam o kitabı hardan olsa tapar, oxuyar. Ancaq el olur ki, mən səhərdən axşama otururam, bir nəfər gəlmir. Mən ziyarətlərimizdən hələ gilirəm əhəllərə şükrüm qarda. Mətbə müəllimlərimizdən çox ə, ildə bəlkə biri gələr. Biz yaldan kürəmiyə ziyalı oxumalıdır bunu ilk növbədə. Müəllimlər oxumalı, öyrənməlidir və şagirdlər nə süretməli. Rayonun Xatınlı kənd kitabxanasında isə işçilər oxucu gəlməyəcəyinə o qədər əmindilər ki, iş saatlarında da çalışmırlar. Uzun illərdir kəndlərdə kitabxanalar fəaliyyət göstərib. Bu filial kitabxanaların bəziləri isə hazırki günümüzdə təəssüflər olsun ki, işləmir. Elə Tovuz rayonunun Xatınlı kəndindəki bu kitabxana kimi. Göründüyü kimi iş vaxtı olmasına baxmayaraq qapıda qıflaslıb. Son 10 ildə yüzlərlə kitabxananın bağlanıldığı və birləşdirildiyi deyilir. Bu hal xüsusən bölgələrdə rast gəlinir. Bəzən isə rayon mərkəzləri və kəndlərdə kitabxana binası müxtəlif məqsədlər üçün icarəyə verilir. Bunun nə dərəcədə qanuna uyğun olub-olmadığına isə heç mədəniyyət nazirliyi də aydınlıq gətirmədi. Mən həmişə onu görürəm ki, kitabxanalar bağlanır. Kəndlərdə, dağlarda, rayonlarda falan. Amma bir vaxtlar 4000-dən çox kitabxana var idi. İndi o, indi o kitabxana say elib 2000-ə onların da çox hissəsi işləmir. Şəhərin mərkəzində bir neçə kitabxana işdir, amma rayonlarda ümumiyyətlə işləmir. Hazırda bir çox rayon vəkət kitabxanaları sırayı olmayan rütubətli, təmirsiz binalarda və ya otaqlarda yerləşdirilib. Belə kitabxanalara lazimi vəsait ayrılmadığından texniki vasitələr, təzə kitablar ya az ya da heç alınmır. Həm böyük vəlanət. Məsələn, mənim bizim Bayat kənddə Füzuladında kitabxana var. Şəxsən 88-də mən gitmişəm. O kitabxananın fondu dövlət ora kitab göndərir yalnız dövlətin çap elədiyi kitabları. Amma məsələn burdakı kitabların axtarsanız 70 faizi dövlətin çap elədiyi kitablar deyil. Bildinizmi? O kitablar yaxşı olar ki, Vədənə Nazirliyi farij versin. Məsələn necə ola bilər? Ramiz Lövhənin, Vaqif Cəbrayilzadənin, Zakir Fərxənin ya Vaqif bəlkəminsə kitabları çıxsın və həmen kitabxanalara getməsin. Çünki bunlar dövlət tərəfindən çap olunmur. Rayon vəkət kitabxanalarının bağlanmasının digər bir səbəbi isə vaxtı ilə mütaliə məkanlarının əraziyə uyğun paylaşdırılmaması olub. Hazırda kiçik kitabxanalar fəaliyyət dairəsi geniş olan kitabxanalarla birləşdirilir. Regionlarda mövcud olan kitabxanaların bir çoxunun binası, şəraiti, maddi-texniki bazası, fondu hazırki, yəni necə deyim, kitabxana informasiya xidmətinə cavab vermir. Tam belə deyə də yararsız bir vəziyyətdədir. Hazırda Azərbaycan Mədəniyyət Nazirliyinin, Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyinin tərkibində 3000-ə yaxın kitabxana fəaliyyət göstərir. Mədəniyyət Nazirinin təbəliyyindəki, yəni qurumlar yeni, mütərəqqi və ölkə ərazisini tam əhatə edə biləcək yeni kitabxana informasiya sistemi yaradılması qarşımıza məqsəd qoyulmuşdur. Hazırda bu məqsədə, yəni komissiya yaradılıb. Son dövrlər paytaxtda açılan yeni kitab mağazaları onu deməyə əsas verir ki, kitaba hələ də maraq və tələb var. Lakin bölgələrdəki acınacaqlı vəziyyət tariximizi, mənəvi sərvətlərimizi nəsildən-nəsilə ötürən mənbələrdən biri olan kitabxanalarımızın kitabının bağlandığını göstərir. Adi təşkilatlar yeni layihələr hazırlayana qədər gözdən-gönüldən uzaq kitabxanalarımız buxarlanmasa yaxşıdır.